Açıq işarə budur ki, azan verilir, Allahu Əkbər, gəl namaza, sən gedirsən, başqa işin dalıcı. Sonra da gedirsən, maşını vurursan, bir saat, iki saat vaxtın gedirsən, niyə belə oldu? Heç nə namazı vaxtında qılmadın, qabağa düşmək istədin. Bu da nəticə. Bu da nəticə. Hər bir hadisədə hikmət görəsən. Hikmət var, onu görəsən. Biləsən nə üçündür. Bəzi hadisələr şəffafdır. Öz fəryad edir ki, bax, mən bunun üçün baş verdim. Allah pərdə arxasından fəryad edir ki, bax, bu başqa bunun üçün gəldi. Keçmişdə demişdən bir arif var, Şeyx Murtaza Zahid. Bəzən çox şəffaf olur da işarələr. Deyir, neçə müddət evin damında yay günləri istiydi, çıxıb Aşura ziyarəti oxuyurdum. Bir gün də oxuyanda deyir, hiss elədim ki, piləkansız düşə bilərəm damdan. Elə bil, Allah mənə kəramət verir. Yəni, hava ilə düşə bilərəm. Bu, belə bir his gəldi. Sonra da içimdə həll edən keçib, böyük bir iş deyil, böyük bir iş deyil, böyük bir hünər deyil. Bunu fikirləşdim, deyir, düşdüb aşağı, qapı döyüldü, bir qoca arvaddı qonşu, avam bir arvaddı. Dedi ki, ağa, sualım var sizə. Dedim, buyurun. Dedi ki, mən Aşura ziyarəti oxuyurdum damda. Birdən gördüm ki, hava ilə elə bil ki, uça-uça düşə bilərəm aşağı. Dedim, hə, olur belə. Onu yola saldım, dedim ki, Allah mən onu başa salmaq istəyir ki, o boş şeydini biraz da ürəklə denəm. Dedi, nə boş şeydir? Böyük bir şeydir. O qədər böyük bir şey deyil ki, məhəllənin avam arvadları da bacarır. Yəni, bunu, bu boş şeydini də hərdən belə deyir, axı ki, böyük bir hünər elədi. Boş şeydir, mən boş şeydini də elə desən, doğrudan boş bir şeydir. Yəni, bu o qədər də önəmli bir məsələ deyil. Hadisələr insana mesajlar çatdırır. Anba-an Allah insanla danışır və sözümün sonunda bugün, bilmirəm də ömür olacaq, olmayacaq, bir də bu mövzuya işarə edək. Sözümün sonunda bunu da deyim ki, xoş adamların halına ki, qəbul edirlər Allahdan. Adam günahkarda olar. Allah işarə verəndə səhvini qəbul edirlər, o yaxşı olacaq axırı, mütləq yaxşı olacaq. Bütün cinayətkarlar var, islah olub, yaxşı adam olublar. Təsəvvür eləyin, biri var idi ki, girmişdi evin hasarından uzun hadisədir ki, danışanda adam əsəbləşir bu adamın əlindən ki, bu necə insan imiş? Ev yiyəsi deyir, çoxmusu qapıdan gəlir, nəsə hasardan girir, günah eləmək istəyir, oğurluq eləmək istəyir. Qayıdıb çıxıb gedəndə hasarın üstündə oturanda bir ay Quran oxumaq səsi gəlir ki, vaxtı çatmadı mı möminlər Allah qorxusundan qəlbləri titrəsin, elə əli yanına düşürdü, çatdı vaxtı. Çatdı vaxtı, o deməklə deyir, həyatı alt üst olur, dəyişir. Fuzeyldir onun adı, eşitmişsiniz onun barəsində. Xoş o adamın halına ki, günahkar da olsa Allahın iradlarını qəbul edir. Allah da iradlarını belə demir ki, Allah hadisələrlə deyib, budur səhvdir. Adam da var, yox, eşidir, eşitməməzliyə vurur. Neynədim, mən falan, hey özünə bəhanə gətirir Allahın müqabilində. Allah hey buna xatırladır, bu hey imtina eləyir, qəbul eləmək istəmir. O adam ibadət eləyən də olsa axırı xarab olacaq, bu birisi günahkar da olsa axırı yaxşı olacaq. Mütləq yaxşı olacaq. Və bütün alçaq insanlar var, tarixdə tanıyırsınız. Bütün rəzil insanlar var, ki görmüsən onlara lənət oxuyuruq ha bugün. Biz onların həyatını qarış-qarış izləsək, qiyamətdə Allah təhlil eləcək də qoyacaq qarşısına. Görəcək bütün günü neçə mərhələdə, neçə mərhələdə Allah hey bunlara deyib səhvini bunlar qulağa sınayıb. Allah hey bunlara çatdırıb, müxtəlif vasitələrlə deyib bunlar eybini qəbul eləməyib. İbn-i Mülcəm əli bağlı diyanıb, Həzrət Əlini aparırlar, Həzrət Əlinin qatili İbn-i Mülcəm. Həzrət Əli baxır, deyir ki, hamıdan çox sənə məhəbbət göstərmədim mi? Yəni, mən nə qədər sənə, hey sənə agah elədim, xəbərin olmadı, anlamaq istəmədim. Həmin o xəvariz idi, bir nəfər küsədən gedirdi, saxladılar, o da Həzrət Əlini sevən adamı idi, Həzrət Əlinin aşığı idi. Həzrət Əlini sadəcə sevdiyinə görə özünü öldürdülər, yanında həyat yoldaşı var idi, üzr istəyirəm, hamilə qadın idi. Qarnını deşdilər, uşağı çıxartdılar, öldürdülər, qadını da öldürdülər. İndi bu alçaq xavariz var, gecələr ibadət edib, gündüzlər oruç tutur. Allah onlara deməyəcək ki, bax, bu ən aşkar işarə edib yanında olanlar ki, bu aşkar cinayət, ana bətnində olan uşaq, dünyaya doğulmamış uşağı çıxardıb öldürürlər. Allah nə dillə sənə batilliyi başa salsın? Sən niyə etina eləmədin?
İnsan rahat olmur, getsin, alçalsın, gəlsin, Əliyə düşmən olsun, İmam Hüseynə düşmən olsun. Nə qədər Allahın təzəkkürləri, işarələri olub, eşitməməzliyə vurur adam. Görməməzliyə vurur, bəhanə gətirir, başına iş gələndə başqasını günahlandırır. Allah hey deyir ki, sənə başa salıram, səndə bu eyv var, bu bəlanı ona görə gətirdim, ya bu hadisə ona görə oldu. Hey başa salır, bu eytina eləmir, axırda gəlir, xəvaric olur. Bugünkü gündə dünyada da bunlar var. Bu insanlar var, Allahu Ekber ibadət edir, filan edir, sonra da adamları, günahsız insanları 3 yaşda uşağı doğrayır, öldürür. Onun yanındakılarına hüccət tamam olmuyor. Onun yanındakılar Allaha söz deyəcəklər. Aydın deyil, gözünü dünyaya qaldırıb baxsa görməz, bilmir ki, kimə xidmət edir. Dünyada bugün baş verənləri təhlil edən insan, o xəvariz dəstələri ki, bugün insanları öldürür, onlar görmür ki, kimin dəyirmanına su səpir. Dünyada gedən o prosesləri bəyəm görmək üçün kimləri məmnun edirsən sən bu hərəkətinlə? Allah səninlə nə dinlə danışsın ki, sadəcə eytinasızlıq eləyir, gedir Allahu Əkbər namaz qılır, güya bu cənnət qazanır. Allah bəndəsini elə bir günün içində cəhənnəmə aparar, mümkün deyil. O bir söz nədən başlayır? Allah bir dənə işarə eləyir, eşitmirsən. İki dənə eləyir, eşitmirsən. Üç dənə, beş dənə, yüz dənə, nə bilim, nə qədər. Eşitmirsən, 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 axırda gəlib olursan Ömər Səd. Axırda gəlib olursan İbn-i Ziyad, nə bilim mən, kim? Kərbəlada nə qədər İmam Hüseyn işini atıb Allah onların yadına salırdı. İmam Hüseynin mən həmişə bu sözü demişəm, Məhərrəm də yavaş-yavaş yaxınlaşırdı, inşallah qismət olsa söhbətlərimiz olacaq. İmam Hüseynin ən böyük dərdi Aşura günü, mən sizi tam qiyamətdə görəcək, o tərəf idi, o tərəfin ayılması idi. İmam Hüseyin o tərəf üçün elirdi, neynirdisə. Burada doğranır, öldürülür, yaxınları gedir, yenə də fikir odur ki, neyniyim ki, bunlar yuxudan oyadım, hansı işarə ilə? Peyğəmbərin əbasını giyinir, əmmaməsini giyinir. Peyğəmbər tərzində gəlir ki, ayılsınlar, görürlər nişanəni, eytinasızlıq edirlər. Bir-bir, hey, Əbülfəz ağa deyil, icazə ver, mən gedim nəsihət edeyim. Həbib ibn-i Məzahir deyil, mən nəsihət edeyim. Nə qədər məntiqli sözlər. Özü deyir ki, bilirsiniz mən kiməm? Həmin şəxsəm ki, Peyğəmbərin qucağındaydım. Deyirdi ki, bu cənnət cavanlarının ağasıdır. Qəbul edirsiniz, mən Peyğəmbər özün nəvəsiyəm, bəlli. Qəbul edirsiniz, mən Əlinin oğluyam, Zəhranın oğluyam, Xədicəyə Kübranın oğluyam. Mənim barəmdə bu sözü deyib, bu sözü deyib, bu sözü deyib. Bizə qəribə gəlir, necə olur axı? Deyirlər, hamısını, bax, tarixdən danışıram. Hamısını bilirik, amma sus səni öldürməyincə səndən əl çəkməyəcək. Bu birdən-bir olur səncə? Birdən-bir olur ki, insan bu qədər kar olur, kör olur, görmür. O neçə dənə nişanələr, əlamətlər, Allahın özünü yadına salması, buna eytina eləməməsi nəticəsində belə olur. Məhərrəm ayında mən bunu demişəm. Əli Əkbər meydana gedəndə ki, deyir, və ələd dünya bəğdəkəl əfa. Onda ən çox fəryad eləyir, iki səbəbi var. Bir əziz oğlundan ayrılır, bir də səbəb başqaydı. Səbəb buyurdu ki, əşbəhun naz xəlqən xulqən və məntiqən bir Rəsulullah. Bütün ümidim bu oğlanaydı ki, bəlkə Peyğəmbəri bu yadlarına sala. Çünki bu Peyğəmbərə hamıdan çox oxşayır. Baxın, İmam Hüseynin böyüklüyünə, əzəmətinə baxın. Orada ona görə çox fəryad edir ki, bu da düzəltmədirsə ki, canlı Peyğəmbərdir, deyanıb qabaqlarında. O qədər bənzirdi Əli Əkbər Peyğəmbəri. Onu saxlamışdı ki, ən əsas silahlarından biriydi İmam Hüseynin ki, bəlkə onları oyada bilsin. Onu ki, öldürürlər, ondan sonra deyir ki, taqətdən düşür. Çünki Əli Əkbər bütövlükdə Peyğəmbəri onların yadına salırdı. Onu qəbul eləmədilər. Və körpə uşaq əlində çabalayanda onlara deyir, görmürsünüz bu susuzluqdan necə yanır? Nəyə demək istəyir? Deyir, yaxşı, ayılmaq vaxtı deyilmi? Yəni, bu ki, artıq günahkar deyil, bunun su içmək haqqı var, axı, İslam davası edirsiniz. Necə bunlar qiyamətdə deyəcək, biz din davası edirdi? İmam Hüseyn gətirir körpəsini qoyur qarşısına, deyir ki, bu din davasıdır. Yenə də ayılmır. Din davası elə də sən məni öldür, mən səni bu körpə uşağa su verməmək hansı din deyir? Bu qədər açıq əlamətlə ayılmır, o bir gün olmur. O tədricən olur. Gündəlik axşam gedin, hesab kitab eləyin. Allahın işarələrini tapın, qəbul eləyin. Bir dənə şey Allah istəyib, eybi yox, səhv eləmirsən, dinən ilahi, üzr istəyirəm. Bax, bu böyük bir.
şeydir. Üzr istəmək qabiliyyətin olsun. Bəli, başa düşdüm səhvdən. Sən bunu demək istəyirdin, başa düşdüm. Hey, bunu təkrar elə. Bəli, mən bu səhvi mən elədim. Bunu denən, denən, denən görəcəksən səhvlərdən azad olursun. Amma biz nə edirik? Biz Allah bizim başımıza bir iş gətirir ki, ay Allah, biz özümüzə bəhanə. Yox, yox, ona görə deyil, filan deyil. Hər şeyi də belə yozmaq olmaz, filan, filan. Bir işarə, 2, 5, 10, 100 yavaş-yavaş Allah eləməsin ki, adam sonra imam da dayanır qabağında, deyim, mən filan kəsəm, şu körpə uşağın gətirir, Əli Əkbəri gətirir, ayılmaq istəmir. Zikrin önəmi bu qədərdir. Zikir həyatda Allahın iştirakını görməkdir. Allahı müşahidə eləməkdir. Allahümme inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm əl əzil əcəllil əkrəm və bil Hüseyni ya Allah, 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 ya Allah.